Deputat maaşlardan danışdı. Artırılmalıdır. Hazırda Azərbaycanda minimum əmək haqqı 400 manatdır və bu orta əmək haqqının 37% səviyyəsindədir. Qoşulduğumuz beynəlxalq sənədlərdə minimum əmək haqqı ən azı orta əmək haqqının 60% həcmindədir. Əgər bizdə bu tətbiq olunsa, minimum əmək haqqı 655 manat olmalıdır. Lidermax ölkə aza istinadla xəbər verir ki, bunu Milli Məclisin bugün keçirilən iclasında deputat Əli Məsimli deyib. O bildirib ki, bu nöqteyi nəzərdən minimum əmək haqqı məbləğinə ildə bir dəfədən az olmayaraq baxılması məsələsi çoxşaxəli aktuallıq kəsb edir. Xüsusilə regionlarda işləyən şəxslərin xeyli hissəsi minimum əmək haqqının ətrafında maaş alır. Buna görə də maaşların artırılması düşünülməlidir.